Baxın görün nə veriblər mənə. Deməli mən özüm 2-ci quruq vətən müharibəsi 50-yəm. 4500 manata qol çətirib mənə özünə məşğulluq proqramı. Gətirib mənə verdiyi inək babudur bax. 4500 manata. Bu inəkləri hamısı hal-hazırda yığırlar, bu bazarlardan yığırlar. 150-200 manata getməyən heyvanlardır baxın. Qoca inəkdir, ot yemir. Mənim öz dərdim özümə bəs idi. Bu ciyarı xarab heyvanı gətirib mənə verir. Mənim özümdə də hal-hazırda ağciyarımda qəlpə var. Ağciyarımda, sol qolumda qəlpə var. Sol qulağımın pərdəsi yoxdur. Mənim öz problemim özümə bəs olmayaraq gətirib mənə verdikləri heyvan budur. Mən özüm də ki atamın adına 12.000 manat kredit götürüb özümə bax heyvanlar almışam. 1300 almışam, 1800 almışam, hamısı yanı balalı heyvanlar almışam. Bax bunu da özünə məşğulluq gətirib verib. Cavab bu da biraz normaldır. Bu da kordu, gözləri görmür. Qoca inəkdir. Biri də var. Bir dənəsi də deyə bu tərəfdədir. Baxın. İndi bunu da görsədim ki, bu ölkəyə biz can qoymuşuq. Dövlətimizə can qoymuşuq. Dövlətimizə elədiyinə baxın. Bax bu nədir gətirib verib mənə bax. 4500 manata bu dəli heyvanı gətirib verib mənə bax. Belə bir abırçılıq olar. 4500 manata bu qol çətirimsə heç olmasa gətir. 1500 manatına bir dənə normal heyvan al, yanında da balası olsun. Bu, bilinməyən bazarlardan yığılandı, adında qoyublar ki, bunlar Gürcüstandan gətirilib, hardan gətirilib. Bir həftədə məni kursda süründürüblər, gör məni kurs keçiblər də bu kişilər. Bunun da başında duran hamısının özünə məşğulluq agentliyi, demək olar ki, oradan götürülən məsəl üçün vəsaitlər var. Hər şəxsin adına 4500 manatdır, 5000 manatdır götürülüb. Gətirib bazarlardan pul yığırlar ki, nədir, belə xəstə ölümtü heyvanlar versin. Mənim özüm kəşfiyyatçı olmuşam Ağdam üzrə. Yəni, mən can qoyduğum torpaqda, bugünkü gün mənim dövlətim, mənim xalqım, mənim millətim gəlir mənə bu qədər yəni, dəyər verdiklərini, mən yox, ümumiyyətlə qazilərin hamısından. Heç birinə nə dəyər verirlər, nə qiymət verirlər. Mən özüm də belə çəkim, düz təkəm deyə. Özüm çəkdim bu videonu, hazırladım ki baxın da, yəni mənim özüm aldığım heyvanlar bax 1200 manata bax bu heyvanı almışam, yanında da balası bax, orada otlayan 1800 manata almışam, amma bu dövlət verdiyi hamısı bax 150 manatlıq bax belə donuşmuş mənim kimi ciyar xarab heyvanlardır. Hal-hazırda mənim sol tərəfim demək olar ki paraparadır, ciyarım paraparadır, gətirib bununla bax problem veriblər, ölür əyək üstə. Nağara, xara çıxaq gedək. Bu ölkəni tərk eləməyin ki, vaxtıdır. Belə yəni bir abırçılıq olar, belə haqsızlıq olar.